videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan Respublikası Müdafiə Nazirliyi fevralın 24-cü saat 12:45-də Ermənistan silahlı qüvvələrinin Basarkəçər rayonunun Yuxarı Şortça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun yerli yaşayış məntəqəsi istiqamətindəki mövqelərinə atıcı silahlardan atəş açdığı barədə rəsmi məlumat vermişdir. Ateşin bu koordinatlarda 400504N 4552E 28C coğrafi koordinatlarda yerləşən Ermənistan silahlı qüvvələrinin postundan açıldığı dəqiqliklə müvafiq müşahidə vasitələri ilə təsbit edilmişdir. Bundan bir müddət sonra Ermənistanın Müdafiə Nazirliyi törətdiyi silahlı təxribatı örtbas etmək məqsədilə guya atəşin bölmələrimiz tərəfindən açılması barədə məlumat yaymış və bu dezinformasiyanı inandırıcı etmək məqsədilə bölmələrimizin mövqelərinin koordinatlarını da qeyd etmişdir. Bildiririk ki, həmin istiqamətdən bölmələrimiz tərəfindən atəş açılmamış və şərti sərhəddə sabitliyin davamlılığını təmin etmək üçün qarşı tərəfin təfribatı ilə bağlı cavab tədbiri görülməmişdir.